Sabahınız xeyir olsun. Ailənizin xəzərində rəngli, nəğməli və qalmaqallı bir səhər. Bu qanla gələn şey. Burada belə qardaşlarım var mənim. Mən elə bilirdim sənsiz ölərim. Bugün hər şey daxili qaçırmayın. Bir sevda dolanır başımda, aklım fikrim onun yanında. İsidir kalbimi bakışıyla, hoşbəxtən bu dünyamda. Ne kadar sevgimize uzak olsan, ne de yasam olsan, ümüdüm Allah'ta. Hayat bu bir gün gelir elbet, mene döner elbet, yanımda olma.
olmasan da yanındasan. Yaşayınca seninle yok başka arzum dileğim, yalnız duymanı istediğim o iki sözden ibaret bir cümle. Ben sevdanın her halını, yaşı biz her bir anını anladım yaşayınca seninle. Yok başka arzum dileğim, yalnız duymanı istediğim sözden ibaret bir cümle. Ne kadar sevgimize uzak olsan, bana yasak olsan, ümidim Allah'tan. Hayat bu bir gün, gelir elbet, mene döner elbet. Yanımda olmasan da yadımdasan. Ben sevdanın her halını, yaşı biz her bir anını anladım yaşayınca seninle. Yok başka arzum dileğim, yalnız duymanı istediğim sözden ibaret bir cümle. Ben sevdanın her halını, yaşı biz her bir anını anladım yaşayınca seninle. Yok başka arzum dileğim, yalnız duymak istediğim o iki sözden ibaret bir cümle. Yaşayınca seninle. Yok başka arzum dileğim, yalnız duymak istediğim o iki sözden ibaret bir cümle. Ben sevdanın her halını, yaşı biz her bir anını anladım yaşayınca seninle. Yok başka arzum dileğim, yalnız duymak istediğim standard.
Çok sağ birazdan olun, oynayacağız. Heşten narahat olmayın. Cahan Grupu. Sabahınız hayır olsun. Gününüz uğurlu başlasın. Amin. 10.00'ı görsədirsə, əminik ki, hər zaman olduğu kimi hər şey daxil verilişini izləyirsiniz. Amma gəlin bərabər anonsları izləyək. Daha sonra görək başımıza nələr gələcək. Oyna gülüm. Sabahınız xeyir olsun. Ailənizin xəzərində rəngli, nəğməli və qalmaqallı bir səhər. Bu qanla gələn şeydir. Ya da belə qardaşlarım var mənim. Mən elə bilirdim sənsiz ölərim. Bugün hər şey daxili qaçırmayın. Baxıram anonslara, deyirəm mən totuş-motuş qız olanda nə qəşək görünürəm. Arıqlamışam. Baxa bilmirəm. Çox kötüyüm yəni. Amma verilişimizin sponsorlar haqqında qısaca məlumat verək, daha sonra qonaqlarımızı dəvət edəcək. Özünüz də anonslardan bilirsiniz ki, bugünləri çox maraqlı bir veriliş sizi gözləyir. Verilişimizin baş sponsoru. Verilişimizin baş sponsoru isə Femina Xəzdəri Qaleriyasıdır. Buradan yenə də bütün kollektivi salamlayırıq. Uzun müddətdir bizimlə bərabərdilər və əminik ki, bütün xanımlarımızın, zövqlü xanımlarımızın seçimi ilə Feminadır. Femina Xəzdəri Qaleriyasıdır. Siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Femina Dərbir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq şarım yaraşır. Ecazkarlıq bir sözlə hər şey tapa bilər. Femina Xəzdəri Qaleriyasında tək xəzdəri sevənlər deyil, dəri və dublonkası sevən xanımlarımız, həmçinin bəylər də baş çəkə bilər. Ünvanımız sədərək ticarət mərkəzi, elit binası A giriş. Əlaqə nömrəsi isə ulduz 1000. Femina Xəzdin həzini yaşa derik və dərhal keçid alırıq növbəti sponsorumuzu. Növbəti sponsorumuz isə Naiti Biskvit Fabrikına təşəkkürlər düşür. Yeri gəlmişkən, mən öz yerli məhsullarımızı çox sevirəm. Niyə çox sevirəm? Çünki doğrudan da böyük sevgi ilə hazırlanır. Giyinik baxımından çox təmizdir. Elə özümüz də Naxçıvanda fabrikada olmuşuq, canlı-canlı hər şeyin şahidi olmuşuq. Onun üçün də mən Naiti Biskvit fabrikini çox sevirəm. Amma bir şey də məni çox sevindirir ki, artıq bizim yerli məhsullarımız xaricdə də satışda var. Harada yaşayırsınızsa yaşayın. Naiti hər yerdə sizinlə bərabərdir. Naiti Biskvit fabrikində 38 adda və 85 çeşiddə məhsul istehsal olunur. Süfrələrinizin bəzəyi lay-lay vafliləri, sövqət və bisnaiti qurabiyələri, şəkərli duzlu piçeni çeşidləri və bir çox şirniyyat məhsullarını əldə etmək mümkündür. Yeri gəlmişkən qiyməti də çox əlverişlidir. Bütün marketlərimizdə əldə etmək mümkündür. Hər biriniz öz ailənizi Naiti ilə sevindirə bilərsiniz. Onun üçün alırsınız, sevə-sevə aparırsınız, dadırsınız. Əminəm ki, bizim kimi siz də Naitini çox sevəcəksiniz. Təşəkkür edirik Naiti Biskvit fabrikinə. Hal-hazırda isə qonaqlarımıza keçid alırıq. İstəyirəm bir-bir dəvət edək, daha sonra ifalarını dinləyəcəyik təbii ki. İlk gələcək qonağımız. Təbii ki, Rəmiş müəllimin ifasını hər kəs çox sevir. Əminəm ki, siz də darıxmışdınız bizim kimi. Əminəm ki, dəvət etdikdən sonra ekrana biraz da yaxına eləşəcəksiniz ki, o gözəl ifaları bir daha dinləyə biləsiniz. Respublikamızın xalq artisti Rəmiş müəllim bugün bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Keçilməz yolları keçə biləydim. Şah buğaq suyundan düşə biləydim. Ölürəm qoynuna gələ biləydim. Ay dərdim ağlamım, ağlamım mənim. Yaş gəlib görəydim, halını biləydim. Ay dərdim ağlamım, ağlamım mənim. Ağlayan gözümün yaşını siləydim. Ay dərdim ağlamım, ağlamım mənim. Teşekkür ederim. Mikrofon. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiz? Əla. Biz darıxmışdıq sizin üçün, siz mən necə? Mən də sizin üçün. Görüşdük. Nəhayət. Allah mehriban eləsin. Amin. Çok sağ olun. Allah sizə can sağlığı versin. Əhval ruhiyyəniz necədir? Əla. Bu günləri maraqlı söhbətlər olacaqmı? Rəmiş müəllim buradadırsa ifadə olacaq, söhbətlər də olacaq. Söhbət üçün siyasətçilər var, onları danışdırın, musiqi üçün məni. Baş üstə. Növbəti qonağımızı dəvət edək. Bugünlərim gözəl aktrisamız bizimlə bərabərdir. Fikirləşdik ki, Rəmiş müəllim ifa edərkən kim gözəl şeir söyləyə bilər? Təbii ki, Respublikamızın əməkdar artisti Hüsniyyə xanım Mürvətova bizimlədir. Bugünləri
bol poezi olacak sizin için. Sabahınız hayır olsun. Teşekkür ederim Can Grubu. Mikrofon gösterir zahmet olmasa. Yeri gelmişken buradan bütün Kızılları salamlıyorum. Buradan teşekkür ederim. Bilirim ki izleyenler çoktu. Buradan hörmətli dostlarımızı da salamlayırıq yeri gəlmişkən Xızıdan olan dostlarım. Bir ikisi var küsmüşəm ama ayıb yoxdur. Qeyd eləmək istəyirəm ki bu yaxınlarda bizim çox nakam şairimiz, böyük şairimiz Mikayıl Müşriqin anım günü oldu Xızıda. 5 iyunda anadan olub bildiyimiz kimi. Buradan bütün Xızılara, bütün dağlılara, hər kəsə, bütün vətənimə, bütün tamaşaçılarımıza salam göndərəm. Hər kəsə salamlayıram. Rəmiş müəllim, sizi salamlayıram. Hoş gördük. Teşekkür ederiz. Ama növbəti qonağımızı da dəvət edək. Daha sonra görün sizi neler gözləyir hər şey daxildə. Növbəti qonağımız isə Respublikamızın xalq artisti. Ümumiyyətlə, mən Təyyar müəllim, çox üzr istəyirəm, ama inşallah ki, səhvən dediksə, inşallah ki, xalq olar. Bu yaxınlarda. Ümumiyyətlə, mən fikirləşirəm ki, Təyyar müəllimin səsini sevməyən insan yoxdur. Respublikamızın əməkdar artisti Təyyar Bayramov bizimlə bərabərdir. Ay Təyyar mə dil çaşar düzsün deyə. Qarabağ şirin sözüm Qarabağ canım gözüm Qarabağ şirin sözüm Qarabağ canım gözüm Qarabağ Qarabağ şirin sözüm Qarabağ Qarabağ canım gözüm Qarabağ Qarabağ şirin sözüm Qarabağ Qarabağ. Təşəkkür edirik Təyyar müəllim. Hoş gəlmisiniz. Sabahınız xeyir olsun. Hoş gününüzə gələ, sabahınız xeyir olsun. Mən də fürsətdən istifadə etdim. Tamaşaçılarımızı salamlayıram. Sabahları xeyirli uğurlu olsun. Amin. Təbii ki, mənə elə gəlir ki, çox bir gözəl veriliş alınacaq. Çünki mənim əziz tələbələrimin belə deyək, təqdimatında hər zaman sevilə-sevilə izlənən bir verilişdir. Bizim böyük sənətkarımız. Təbii ki. Canlı əfsanəmiz. Düzdür. Yəni uşaqlıqdan bu Rəmiş müəllimin çalğıları ilə demək böyümüşəm. Burada bizim əziz, gözəl musiqiçilərimiz buradadırlar. Amma çox istedadlı musiqiçilər. Mənim Tarkəman İfaçım buradadır. Sağ olun. Gözəl aktrisamız. İnşallah mənimlə başa düşürüm. Gözəl, gözəl olacaq. Amma biz reklamlara ayrılaq ki, canlı ifalara hazırlaşa bilək. Reklamlardan dərhal sonra yenidən bərabərik. Reklamlar. Mehabbetim gel, tabim
Demedim derdimi canana yadımdan çıktı. Demedim derdimi canana yadımdan çıktı. Gördüm öz yarımı bigane yadımdan çıktı. Bülbüle eylediğim bildirdim
Tut ağacın boyunca tut yemedin. Doyunca tut ağacın boyunca tut yemedin. Doyunca yarı helvet de gördüm danışmadım. Doyunca ay kemerim kemerim güzel kemerim kemerim nazlı kemerim kemerim hey. Gelsin kemer gelsin yarım gelsin güzel gelsin kemer gelsin. Hey gelsin kemer gelsin yarım gelsin kemer gelsin güzel gelsin. Teyermelim teşekkür ederik. Ama bir şey beni çok maraklıydı. Seher seher doğrudan da hansı ifaçını dindirende deyirler ki seher seher grubu olun. Beni oxudurma canlı canlı. Səsimdə problem var, səhər oxumaq olmur. Amma maşallah olsun, təyyar müəllimi saat neçədə yuxudan oyandırsaq desək, təyyar müəllim canlı oxumaq lazımdır. Heç vaxt yox cavabı almayacaq, bundan əminəm. Bilirsiniz, ifaçı əvvəla öz üzərində məsuliyyəti olmalıdır. Səhər canlı efirə gəlirsə, 2 saat, ən azı 2 saat, 3 saat qabaq durub məşqlər etməlidir. Və özü-özünün həkimi olmalıdır, belə deyək. Bir də ki, təbii ki, bütün yəni, xəstəliklərin həkimi, o bütün bu orqanların həkimi olduğu kimi bu səs tillərinin də həkimi var. Təbii ki, mən buradan bizim çox gözəl həkimimiz, yəni bütün müğənnilər onun yanına gedir, bütün müğənnilərə şəfa verir. Fəxriyə xanımı çox gözəl, böyük bir faniyatırdır. Həm də gözəl insandır. Onu mən salamlayıram buradan. Azacıq bir problem olan kimi, onu deyim ki, sizi çox sevir, verilişinizi hər zaman izləyir. Çox sağ olsun. Salam göndirirəm ki, baxır. Azacıq bir problem olan kimi, dərhal demək olar ki 2-3 saat ərzində o insanı vəziyyətdən çıxardır. Çox eşitmişəm. Çox problem olanda da dərhal vəziyyətdən çıxardır. Yəni sırf bilirsiniz bu burun boğaz həkimi iki yerə ayrılır da. Bir var burun boğaz həkimi, bir var faniatr. Sırf səs tellərinin mütəxəssisidir. Və o baxımdan yəni Fəxriyə xanım da köməyimiz olur. İnşallah gələcək. Mənim qədər stres yaşayan, əsəbləşən səs tellərim o qədər qışqırıram, səs tellərim ağrıyır. Yəni onun o əl işin görəndən sonra, onun xeyrin görəndən sonra, onun insaniyyətini görəndən sonra heç xəstələnməsəz də gedəsiniz, ona baş çəkəsiniz. Çay içmə. Təyyar, səsi də işlədən ürəkdir, beyni də işlədən ürəkdir, bütün bədəni. Mənim də anar doktorum var, anar həkimim, Firdos həkimim var. Balaca haram ağrıyır başım, gözüm, o saat gülzəm vurur ki, doktor filan yer alır, deyir filan dərmanı elə düzələcək. Allah onlara can sağlar. Onlar elə bir əfsanəvi sənətkarın keşiyində, qulluğunda dayanırlar ki, onlara Allah can sağlar. Bilin də deyim, sonra istədəm deməyəcəm. Buyurun. Mənim bir dostum var. Onun arvadı Gülünün dostudur. Adı Arzu xanımdır, Naxçıvanlıdırlar, qurban olduqlarımdan. Bəyəxları, Gülü xanım təbrik edir, deyin ona, abicinizi, birazdan gedəcəm onlara Allah. İnşallah, ama Gülü xanım reklam olarsın. Biri də qaldı onda deyim. Ay, bu tapbaza kimidir. Buyurun. Dayısı mənə oxşayan oğlan, özü də Naxçıvanlıdır. Deyin görüm onun adı nədir, kim tapsa, nədədir? On mağaz verəcəm. Onlar...
Teşekkür ederim Rəmiş bəyim. Yeri gəlmişkən buradan Arzu xanımı da ürəkdən təbrik edirik. Can sağlığı arzu edirik. Elə Gülü xanım yaxınlaşdı da ailəvi dostluq. Mən istəyirəm onu təbrik edəsiniz. Həm mənim adımdan, həm Rəmiş müəllimin adı. Sevə-sevə sizi təbrik edir. Özü də gəlib deyir ki, qızım bilirəm siz Naxçıvanları, Naxçıvanı çox sevirsiniz. Onun üçün nə olar? Onu bugün təbrik edir. Sevə-sevə təbrik edirik Gülü xanım. Həm sizin adınızdan, həm də Rəmiş müəllimin adı. Azərbaycanın hər bölgəsi bizim üçün yaxında Şəkidə idim. Anar müəllimlə oturduq, yeriniz məlum, bir ləzzətli yerdə. Düzdür, yerimiz məlum, apaşladın. Azərbaycanın harasına geçsək bizə qurban olun deyirlər. Mən də nəysə onlara qurban olun deyirəm də qurban olun. Təşəkkür edirik sizə, Rəmiş müəllim. Çünki oradan elə dostlarım var ki, bizi dünyaya gətirən oğlanlardır. Bizi ölümdən xilas edən oğlanlar var orada. Ey könül, könül, bağlaşma. Amma sponsorlarımıza keçid alırıq. Verilişimizin növbəti sponsorlarına təşəkkür düşür. Verilişimizin növbəti sponsoru isə Qaracadım. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqdadır. İnnovasiyada sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atır. Əsl mirvardan hazırlanmış yemək dəstləri artıq Bakıda Qaraca mağazalarındadır. Mirvari insan orqanizmi üçün sağlıq, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvardan hazırlanmış 86 hissə 12 nəfərlik yemək dəsti, 84 hissə 12 nəfərlik qaşıq bıçaq çəngəl dəstini alın, 7 hissə granit qazan dəsti və 34 hissə 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Qaracan, paylaşacağımız çox şey var. Növbəti sponsor. Təbii ki, paylaşacağımız sizinlə hələ çox şey var. Sıra gəldi, çatdı Oxçuoğlu İnşaatam. Oxçuoğlu İnşaat təmir, tikinti, memarlıq və dizayn xidmətləri göstərir. Bildiyiniz kimi təmir mövsümü artıq başladı. Usta axtar, keyfiyyətli və büdcəyə uyğun materiallar axtar, dizayner axtar. Ustalar təmiri keyfiyyətli edəcəyi ya yox. Artıq bu problemlərdən canınız qurtardı. Çünki Oxçuoğlu İnşaat sizin yerinizə hər şeyi həll edəcək. Təmiri, dizayni, tikintini rahatlıqla Oxçuoğlu İnşaata etibar edə bilərsiniz. Evinizin dizaynı 3D texnologiyalar sizə təqdim olunacaq. Artıq bir neçə aydan sonra canlı-canlı şəkildə gördüyünüzü mənzildə görəcəksiniz. Amma etibar etməyə dəyər, çünki çox zövqlü və peşəkar insanlar Oxçuoğlu İnşaatda çalışır. Ünvanımız Əhməd Rəcəbli 33, əlaqə nömrəsi 051-311-1191, 012-464-8305. Təşəkkür edirik Oxçuoğlu İnşaatda, amma hal-hazırda istəyərdim Rəmiş müəllim. Sizdən bir ifa dinləyək. Ay, Rəmiş müəllim. İfa dinləyə bilərikmi sizdən? Buyurun. Çox şeyləri yağışıyor, gün qurudur. Gözümüzün yaşını da, bağrımızın başını da, qəlbimizin daşını da yağışıyor, gün qurudur. Gələn nədir, gedən nədir? Nədir, kəfən nədir? Bu dünya öz kəfindədir. Yağışı
dağların tozunu da, lap güneşin özünü de, lap yağışın özünü de, yağış yiyor, gün kurudur. Mertlikle, sadakatle, güzel dost yolunda bir can kinisar olmasa ben neyleyebilirim? Güzel, yüz yıl yaşayıp bircə gün ömrümde feleyden kamımca medar olmasa ben neyleyebilirim? Gözümü oxşayar, yanağımdan axıb keçər. Sonra enər dodağıma, bir yudum ağrı içirər. Boynuma süzülüb gələr, boğazımda muncuq olar. Qorxma, səninləyəm deyər, kövrək olar, inci olar. Göz yaşımla danışaram, çıltıman nem karışar. Yaşlar herden sevincimi, gah kederimi bölüşer. Tekçe o anlayar beni, tekçe o tek koymaz beni. Saf ve mesum gözyaşlarım, insanlar ofutmaz beni. Sen bana Benim hoşunum var ya.
zalim kesmişler yanar ya değler bir visal eşkıyla min feryat eyler. Kimi nişan koyar kimi toy eyler. Ben ölürüm üstüme yar niye gelmir. Bekti Bektim yazılmadı merhametiyle, gah gemle uyudum gah hasretiyle. Şerayil bu yazık kısmetiyle, kendi ya başına darıya gel. Dilimi zar biriktir, bilirim. Dili zarımda ne kim var, biliptir, bilirim. Yar eğyar bilibdir ki mene yar olmaz. Ben dahi onu ki eğyar bilibdir, bilirim. Zülfünü ehli vefa seydine dam eyliyeli, məni ol dama giriftar biliptir, bilirəm. Mən nə hacət ki qılam şərhona dərdi dilimi, hamı dərdi dilimi yar biliptir, bilirəm. Yar həm söhbətim olmazsa Fizuli nə əcəb, özünə söhbətimi ağır bilirəm. Sponsorlarımıza teşekkür edek. Nöbette sponsorumuz. Ben mi? Evet sen. Verilişimizin nöbette sponsoru ise Herbiflora. Mansur dövrede neyki kadınlar, kişilerden rahat eden en aktual problemlerden biri saç dökülmesi ve kepeklenmesidir. Saçların cansızlaşması, kırılması ve tökülmesinin ise sebepleri saç köklerinin qidalanmaması, zayıflaması ve saçlara düzgün qulluq olunmamasıdır. Herbiflora ise saçlara qulluq için tatuin seriyasının təbii müalicə ve şampunlarını təqdim edir. Təbii bitki ekstraktları esasında hazırlanan ve bitkilerin təbii rəngini saxlayan fitaton şampunlarının yağlı, quru, həssas kepeklenen saçlar için müxtəlif çeşiddə var. Fitaton lavanda, fitaton çoban yastığı, fitaton zeytun, fitaton sarımsaq, fitaton mineral şampunları təbii bitki ekstraktları esasında
hazırlandığı için bitkilerin təbii rəngini özündə saxlayır. Saç köklərini möhkəmləndirir, saçların qırılmasını və tökülməsinin qarşısını alır. Antibakterial təsiri sayəsində baş dəridə kəpəklənmə problemlərini də aradan qaldırır. Amma şampunlarının yanaşığı da, duş gellərini də rahatlıqla, sərfəli qiymətlərlə bütün aptiklərimizdə əldə edə bilərsiniz. Sizə sağlamlıq arzu edib. Keçdə alaraq növbəti sponsorunuz. Növbəti sponsorumuz isə Patron Tumlardır. Artıq Patron Tumlarını çox yaxşı tanıyırsınız, əminəm bunda. Sevə-sevə də aparıb ailənizə təqdim edirsiniz. Bəli. Amma bir şey də vurğulamaq lazımdır ki, Patron Tumları hədiyələrlə də boldum. Amma onunla yanaşı da yeri gəlmişkən dadından doymaq mümkün deyil. Yepyeni dəniz duzu dadı daxilində olan 4D Patron Tumlarını sizə təqdim edirik. Bütün marketlərimizdə əldə etmək mümkündür. Amma Patron Tumları ilə yeniliklərimiz bol olacaq. Bütün bölgələrimiz hazırlaşsınlar, patron alsınlar. Hər evin bir patronu olmalıdır. Bizim sizə tövsiyəmizdə patron günə baxan tumlarıdır təbii ki. Təşəkkür edirik patrona. Hal-hazırda isə nə edirik zar? Anonsumuz var. Mən istəyirəm anonsları izləyək, daha sonra yenidən bərabər olacağıq. Nur Şolsunun anonslarını təqdim edirik sizə. Bugün onun mətbəxi bambaşqa olacaq. Peşəkar aşpaz. Fərqli növdə hazırlamışam. Bəh, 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 bəh. Bir qonağı da oyuzdurar. Nur Şolsun da. Əla, Nur Şolsun. Bax belə, yeri gəlmişkən hər şey daxildən sonra Nuş olsun verişini izləyəcəksiniz. Doğrudan da hər kəs bizi yolda görən deyir ki, elə deyir vaxta salmısınız Seva Nuş olsuna. Ac vaxtımızdadır, baxa bilmirik verilişə. Amma doğrudan da Nuş olsun verilişi hər zaman izləməyə dəyər. Həm xanımlarımız, həm də bəylərimiz siz nəyisə öyrənə bilərsiniz Nuş olsun verilişini. Bizi izləyəndə heç nə, yalnız bol musiqi dinləyilir, amma Nuş olsun verilişi doğrudan çox faydalıdır. Amma Rəmiş müəllimin bir sürəti var. İstəyirəm o sürəti təqdim edək, görək Rəmiş müəllimin əlinin duzu var, yoxsa yoxdur. Amma nəvələri də oradadır yeri gəlmişkən. Rəmiş müəllim, hazırsınız mı izləməyə sürətinizi? Bəli. Buyurun. Təqdim edək. Xəlbət çəkib yox. Xoş gününüzə gəldik. Necəsiniz? Can sağlığı arzulayıram, çox sağ olun. Bugün mənim qonaq gəlmişik. Kimin evinə gəlmişik? Mənim İlahə dostum var, bir yaşından bunun adını mən qoymuşam, bu ailə ilə dost olmuşam. Sizi gedək tanış edeyim sizi. Ay Pərbala, aydın, a qapını açın. Qoy mənim Salam, necəsən? Yaxşıyam. Mənim, bax, ilahə balam budur. Rəmiş müəllim, nəyə görə uşağın valideynləri istədi ki, ilahənin adı siz qoyasınız? Bunun atası da bu boyda olanda mənim musiqilərimə qulaq asasa, mən bu kəndlərdə çox soylarda olmuşam. Və bu kənddə mənim xətirimi istəməyən adam məncəni ola bilməz. Ona görə bu aydın da balaca vaxtından mənim adımı eşidib, mənim musiqilərimə qulaq asıb toyxanalarda. Böyüyüb, uşaq olub deyib mənim uşağımın adım Rəmiş qoyacaq. Musiqisi olacaqsan? Yox, mən böyüyəndə həkim olacaq. Həkim olacaq. Görə həkim? Mənim xəstəliyimi müalicə eləyəcək. Çünki mən bunun xəstəliyini müalicə eləyəcəm, çünki ona baxacam, sonra ürəyiniz sağ olacaq. Görməyə
öyrəşməmişik. Biz gəldik içəri, siz həyətdə deyəsən iş görürdünüz. Samavar qaynadırdıq ki, sizə hazırlıq eləyirdik. Murad sizsiz gəlirsiniz. Demək olar çox. Demək olar ki, bir ev sayılırsınız da bu ailə ilə. Ailəvi dostluq, artıq 2010-cu ildən dostluq eləyirik bu ailə ilədir. Bugün Rəmiş müəllimə həyat yoldaşı olmaqla yanaşı, həm də prodüserlik deyilir de, belə deyək. Demək olar ki... Ona görə onun yeniliklərindən, yeni işlərindən siz xəbər verə bilərsiniz. Rəmişlə həyat yoldaşını qoyaq bir qırağa. Rəmişlə biz gözəl dostuq. Gözəl dostuq. Ağırlığımız, çətin günlərimiz, şən günlərimiz, hamısının ağırlığını ikimiz eyni çəkirik. Ona görə biz möhkəm dostuq. Bu yay harada dincələcəksiniz? Hara gitməyə düşünürsünüz? Biz onu Naxçıvana gedəcəyik, Allah qoysa. Duz dağına gedəcək. Sonra da biraz qalıb oranın havası çox gözəldir. Orada çox gözəl təmizlik var. Cəmaatı da çox gözəldir. Ona görə fikrimiz var ki, Naxçıvana. Niyə Naxçıvan? Naxçıvana Duz dağına getməyim. Bir də ki, mənim çox sevdiyim bir bəstəkar cavan oğlan çıxıb meydana. Yeni mahnıdır. Ha, Kərəm adı Kərəmdir. Elə gözəl mahnılar yazıb ki, mən onun birini ifa eləmişəm. El şənliklərində iştirak edirsiniz, dəvət edirlər. Harada? El şənliklərində. El şənliklərində yoxdur xeyrə. El şənliklərində belə qabaqda bir gündə 4 toya gedirdim. İndi ayda bir dənə olar ya olmayardı. Çünki toy eləyiblər knopka ilə. Hərə gətirir, əlində bir disk taxır, cəmaat alladır, pulunu alır, çıxır gedir. Ağzını da tərpədir, cəmaat da hərif. Cəmaat da elə bildiyinə ki, yeyirik bu. Niyə belə bir razılıq verirlər, bilmirəm. Mən amma ömrü boyu fonoqramı işlətməmişəm, ona görə mənə yad gəlir o fonoqramı. Mən haram pul qazana bilmərəm. Çoxsa ona görə ləzzət eləmir getmək. Bir də ki, demirəm də, nəyə görə getmirəm. Mənim yan yörəmdə kişi olmalıdır, müzik olmalıdır. Bax, ya təyyar olmalıdır, ya məsum olmalıdır, ya başqa adam var. Onu da dalın demirəm. Onu da bilirsiniz də, nə var, nə yox. Əlimir Əliyev yazıb internetdə, mənim deməyəmə ehtiyac yoxdur. Rəmiş müəllim həmişə sözün düzün deyir, amma nəsə onu çimdikləyib sakitləşdirmək istəyirsiniz? Mən də biləm, Rəmiş həmişə sözün düzün deyir, sonra onun sözün qəribçiliyə salırlar. Deyirlər, niyə belə dedin? Mən də deyirəm ki, o düzün deyir, nə var olmuşun deyir də, yalana bu kraska vura bilmir. Bu təbii adamdır. Bugün saçına kraska qoyanlar da çoxdur. O da bir rəng yox, indi olubdur 4-5 rəng qoyunları. Hələm, hələm, bıqı, bura bıqı, bıqı, burada bıqı olar, burada bıqı olar. Necədir? Əladır. Əladır. Sizi də Allahdan əhl olmağınız arzu edirəm. Mən dəyəyəm. Mənim gözəl dostumdur, mənim dostum. Mənim dostumdur, dostum. Ay, Rəmiş müəllim, təşəkkür edirik. Çox maraqlı səsli küylü açıqlamalarınız üçün. Yəni, nə qədər o belə sıxdılar sizi, dedilər danışma, yenə də mümkünyyət olmadı. Olanı deyirəm də. Olanı deyirəm. Olanı deyirəm. Yalan demir amma. Yalan deyirəm dəsimlər ki, valla, niyə belə dedin? Mən də onların cavabını verim ki, bax, belədir ki, belədir. Düzdür. Gülü xanım nəsə deyir oradan sizə. Namus buram. Amma eləsinə var ki, bilmirəm ona, bacı deyil, nəsə qardaş deyil, elə geyinir. Rəmiş müəllim, təşəkkür edirik sizə, amma mən bir təbrikim olacaq, hazırlaşın. Bu günləri Nicatın doğum günüdür. Mən istəyirəm, dostumuz Həci Yaşarın adından ürəkdən təbrik edək. Rəna xanım, sizin adınızdan ürəkdən təbrik edirik. Mən sizə ilk öncə can sağlığı arzu etmək istəyirəm ki, Nicatın bütün xoş günlərini, gözəl günlərini görəsiz inşallah.
böyük oğlan olsun, fəxriniz olsun. Bugün necə siz onunla fəxr edirsinizsə, arzu edirəm ki, bu daimi belə olsun. Siz ona bugün necə baxırsınızsa, 5 artığını gələcəkdə o sizin üçün etsin. Rəna xanım, sizi çox sevirəm. Bütün ailənizin adından Nicata uğurlar arzu edirəm. Amin. Təbrik edirəm ürəkdən. Yeri gəlmişkən, artıq uşağım mənim universitetdə daxil olub, oxuyur da, öz sənətini də davam etdirir. Sənə buradan uğurlar. Öpürük sən Nicat, böyük oğlan ol inşallah. Nicat sənin ad gönül mübarək, mübarək, şad gönül mübarək, mübarək. Nicat sənin ad gönül mübarək, mübarək, ad gönül, şad gönül mübarək, mübarək. Mən sizlə mahnı istəyirəm sizdən. Rəna xanım üçün mahnı istəyirəm sizdən, buyurun. Rəna mahnı. Yanırdı qəlbimi, ama Rəna. Edirik. Ama buradan bak bu güzelliği için Gülün Baku'ya teşekkür ederiz. Her zaman üzümüzde təbəssüm yarattığınız için. Aslında doğrudan da gözlemediğimiz anda bir de gördün ki kapıdan o kadar güzel çiçekler getirirler ki ister istemez üzümüzdeki təbəssümə hakim olabilmirik. Teşekkür ederiz size Gülün Baku. Çok sağ olun ki her zaman bizim yanımızdasınız. Çok sağ olun ki her zaman bak bizi bu güzelliğiyle sevindirirsiniz. Yeri gelmişken aziz beylerimiz eğer ay, siz de öz hanımlarınızı sevindirmek istiyorsanız size mütləq Gülün Baku'ya müraciət edin. Yeri gelmişken Gülün Baku bizim zövqümüzü çok güzel bilir. Hansı gülleri sevirəmsə o gülleri dərhal bizim için gönderirler. Yeri gelmişken benim için o kızıl gül o kadar da önemli değil. Yani ben bunları daha çok sevirəm. Çok güzel. Mayıram. Maşkim. Onun da badılar özü güldü de gül onların neyinə lazımdır ki? Çok sağ olun. Teşekkür edirik. Rəmiş məhəm. Qısaca Siyaviçkam sponsorlarımıza teşekkür. Daha sonra şehir alacağıq. Sonra görək başımıza neler gəlir. İndi isə Siyaviçkam buyur. Verilişimizin baş sponsoru isə Feminə Xəz Dəri Qaleriyası. Buradan yenə də bütün kollektivi salamlayırıq. Uzun müddətdir bizimlə bərabərdirlər. Və hər zövqlü xanımın seçimi ilə Feminadır. Hal-hazırda ekranlarınızda eksklüziv xəzlərimizin birini görürsünüz. Amma bu yalnız biridir. Gedib özünüz görsəz daha məsləhətdir təbii ki. Femina Xəz Dəri Qaleriyasında siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Femina hər bir xanımın zövqünə uyğun, könlünə oxşacaq və gözəlliyini tamamlayacaq şarm yaraşdır ecazkarlı. Bir sözlə hər şey tapa bilər. Ünvanımız Sədrək Ticarət Mərkəzi Elit Binası A giriş əlaqə nömrəsi Ulduz 1000 Femina Xəzin. Həzzini yaşa deyirik və keçidə alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Naiti Biskvit Fabrikadır. Buradan bütün fabrikamızda çalışanları salamlayırıq. Orada çalışan analarımızın əllərindən öpürük. Allah əziyyətinizin bəhrəsini versin. Yeri gəlmişkən verirdim. Öz yerli məhsullarımızı çox sevirəm. Yeri gəlmişkən Naxçıvanda fabrikada Seva ilə bərabər olmuşuq. Oradakı təmizliyi, oradakı əziyyəti gözümüzlə görmüşük, şahidi olmuşuq. Buradan sizə təşəkkür edirik. Amma tək biz olmamışıq. Ənənə buğçası Leyla da olub əslində fabrikada. Yəni Xəzər ailəsi ümumilikdə. Bəli, Xəzər ailəsi ümumilikdə hər Naxçıvana səfərində gedir fabrikaya, oradakı insanlarla tanış olur. Ən əsası odur ki, gigiyenik, sertifikatlıdır, yəni ki, təbiidir, təmizdir. Onun üçün buradan yenə də bütün kollektivi salamlamaq lazımdır. Allah sizə can sağlığı versin, ruzu versin, bərəkət versin. Amma çox sevindiricidir bizim yerli məhsulumuz xaricdə də satışda var. Yəni, harada olmağınızdan asılı olmayaraq siz yenə də Naiti ilə bərabər səhər yeməyinizi açacaqsınız. Hər çay içəndə Naiti sizin yanınızda olacaq. Onun üçün biz təşəkkür edirik Naiti Biskvit Fabrikına. Amma Naiti Biskvit Fabrikində 38 adlı və 85 çeşiddə məhsul istehsal olunur. Süfrələrinizin bəzəyi Laylay vafliləri, sövqət və bisnati qurabiyələri, şəkərli duzlu piçeni çeşidləri və bir çox şirniyyat məhsulları var. Amma yeri gəlmişkən hələ də davam edirlər istehsalda. Yeni-yeni datlı şirniyyatlar bizim üçün hazırlayılır. Təşəkkür edirik Naitiyə. Amma indi isə mən istəyərdim ki, bir şeir dinləyək canlı-canlı musiqiçilərimiz hazırdırsa. Buyurun. Mən qeyd eləmək istəyirəm bayan dinləyək.
Şehirlerin şairlerini qeyd eləmək istəyirəm. Birinci şiir Ramiz Rövşəndən idi. İkinci Qəndrə xanım Paşayevadan. Üçüncü də qəzəl idi Məhəmməd Füzulidən. İndi isə Bəxtiyar Vahazadədən sizin üçün. Buyur. Gör necə güclüsən. Yatmaq istəyirəm. Sənsizliyimi yuxu dənizində batırım deyə. Yuxumsa kölgəni öz kölgəm kimi izləyir. Qısqanır səni hər şeyə. Yuxum qaçaq düşüb məndən yan gəzir. Yuxum küçələrdə sərgərdan gəzir. Həsrətin asılıb kipriklərimdən. Yuxum da gəlmir ki, heç olmasa mən itirim. Batırım səni yuxumda. Məndən vəfalıymış sənə yuxumda. Gəzmək istəyirəm. Sənsizliyimi yollarda itirim, unudum tamam. Hara gedirəmsə xatirən kimi ağır bir yük ilə qarşılaşıram. Səni itirmişəm. Neyniyim ancaq hər zaman hər yerdə görünür yerim. Yox, dözə bilmirəm, dərd ondadır ki, özündən ağırdır xatirələrin. Gülmək istəyirəm. Ürəyimdəki hönkürtü səsini batırmaq üçün. Bilmirdim məhəbbət bir cəllad təki mənim gülüşümü öldürmüş bütün. Yandırdı könlümü bu soyuqluğum. Var ikən, sağ ikən yox olmuşam mən. Gör necə güclüsən sənin yoxluğun. Bütün varlığımı aldı əlimdən. Başımda tufan var, könlümdə çolğun. Arzu da, ümid də qaldı yarıda. Gör necə güclüsən sənin yoxluğun. Mənə ögey etdi doğmaları da. Çaldım öz könlümü ayrısın da mən. İlişib qalmışam dünənimdə mən. Bugün onun mətbəxi bambaşqa olacaq. Peşəkar aşbaz. Fərqli növdə hazırlanmışa bəh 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 bəh. Bir qonaq da oyuzdurar. Nuş olsun da. Əla, nuş olsun. Bugün bağda yarım ne meyim var benim. Ne bugün bağda yarım ne meyim var benim. Seyri gözlerde bir
neyim var benim? Sizi tarih getireyim, sizi tarih getirin. Kerabat hemeni sizi tarih getirin bir karabat hemeni. Ki bugün sağ elinden gileyim var beni. Mele mecun meyye, mele mecun meyiller devadır sağ. Gəm o hicridə cismimdə köyüm var mənim. Can sənin, cismi sənin, əmri sənin, feyli sənin. Ey can sənin, cismi sənin, əmri sənin, feyli sənin. Cümlə sənsən bu arada nə işim var mənim. Məni seyit tək tək güşey meyxanələrə artırır qəyəm. Dəxi məcciddə nəyim var məni. Əzizinəm güldən gözəyə, oxuyur bülbüldən gözəyə. Əzizinəm güldən gözəyə, oxuyur bülbüldən gözəyə. Yarım mənə bir gül verdi, özü o güldən də gözəl, güldən də gözəl. Özü o güldən də gözəl, güldən də gözəl. Yar mənə bir gül verdi, özü o güldən də gözəl, güldən də gözəl. Özü o güldən də gözəl, güldən də gözəl. Uçurtma bülbülümü, saldırma gel gülümü. Uçurtma bülbülümü, yarı helvette gördüm, söyleyim derdi dilimi, derdi dilimi. Söyleyim derdi dilimi, derdi dilimi. Yarı helvette gördüm, söyleyim derdi dilimi, derdi dilimi. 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 Söyleyim derdi. Üçün kısaca sponsorumuza teşekkür.
Növbəti sponsorumuz isə Qaracadı Şuxluq və Zərafətin ən dəyərli daşlarına olan mirvari artıq süfrələrimizdə yer almaqdadır. İnnovasiyada sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atıb. Əsil mirvardan hazırlanmış yemək dəstəri artıq Bakıda Qaraca mağazalarındadır. Mirvari insanların orqanizmi üçün sağlıq, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvardan hazırlanmış 86-12 nəfərli yemək dəstəri 84-12 nəfərli qaşıq bıçaq çəngəl dəstə alın, 7 isə granit qazan dəsti və 34-6 nəfərlik çay dəsti hədiyəniz olsun. Qaraca paylaşacağımız çox şey var. Növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Oxçoğlu İnşaatdır. Oxçoğlu İnşaat təmir, tikinti, memarlıq və dizayn xidmətləri göstərir. Bildiyiniz kimi təmir mövsümü artıq başladı. Usta axtar, keyfiyyətli və büdcəyə uyğun materiallar axtar, dizayner axtar. Ustalar təmiri keyfiyyətli edəcəyi ya yox. Artıq bu problemlərdən canınız qurtaracaq. Çünki Oxçoğlu İnşaat sizin yerinizə hər şeyi həll edəcək. Təmiri, dizaynı, tikintini rahatlıqla Oxçoğlu İnşaata etibar edə bilərsiniz. Evinizin dizaynı 3D texnologiyası ilə sizə təqdim olunacaq. Artıq bir neçə aydan sonra gəlib belə şəkildə gördüyünüzü canlı-canlı mənzilinizdə görəcəksiniz. Amma vurğulayaq ki, çox peşəkar və zövqlü insanlar Oxçoğlu İnşaatda çalışır və onlara rahatlıqla etibar edə bilərsiniz. 051-311-1191 əlaqə nömrəmizdə Əhməd Rəcəbli 33 ünvanımız. Təşəkkür edirik Oxçoğlu İnşaat, amma hal-hazırda istəyərdim bir şeir də dinləyək. Bugünləri söz verdik ki, bolluca şeirlər, musiqi, canlı ifalar olacaq. Onun üçün də sözümüzdən yan keçmirik. Buyurun. Merdivan. Buyurun. Bu dünya merdivandı. Qalxanda mehribandı. Enəndə nə yamandı. Görüşdüyü pillələrdə o qalxırdı. Bu dəmdə mən enirdim xəbərsiz. Onu arzularına qaldırırdı merdivan. Məni xatirələrə indirirdi bu zaman. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdim daha. Nə o güc, nə o taqət. O da inə bilməzdi. Haqlı haqsız öz hökmünü vermişdi təbiət. Gərək ya düşməyəydi bu görüş heç arıya. Ya o əvvəl gələydi, ya mən sonra dünyaya. Kimi biz yavaş-yavaş yekunlaşdıraq verilişimizi. Növbəti sponsorlarımıza təşəkkür edək və daha sonra yenidən sizinləyik. Növbəti sponsorumuz isə Herbe Florada sizə saçlara qulluq üçün fitoton siləsinə təbii müalicəvi şampunları təqdim edir. Təbii bitki ekstraktları əsasında hazırlanan və bitkilərinin təbii rəngini saxlayan fitoton şampunlarının yağlı, quru, həssas. Kəpəklənən saçlar üçün müxtəlif çeşiddə var. Fitoton lavanda, fitoton çoban yastığı, fitoton zeytun, fitoton sarımsaq və fitoton mineral şampunları. Təşəkkür edirik ama şampunların yanaşı duş gellərimizdə, bütün aptiklərimizdə rahatlıqla, sərfəli qiymətlə əldə edə bilərsiniz. Sizə sağlamlıq arz edib keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Patron Tumlardır. Hər zaman söyləyirik ki, hər evin bir patronu olmalıdır. Bizim də sizə tövsiyəmiz Patron günə baxan tumlarıdır. Yepyeni dəniz duzu dadı daxilində olan 4D Patron Tumlarını sizə təqdim edirik. Hansının ki, dadından doymaq mümkün deyil. Yeri gəlmişkən bütün marketlərimizdə əldə etmək bu mümkündür. Amma bir şey də vurğulayaq ki, Patron Tumları ümumiyyətlə hədiyələrlə boldu. Onun üçün təşəkkür edirik patrona. Çox sağ olsunlar ki, bizimlə bərabərdilər. Amma yavaş-yavaş sağollaşırıq sizinlə. Görüşmək ümidi ilə sağollaşırıq. Sabahlar başımıza gözəl işlər gələcək. Bəli. Xeyir işlər gələcək inşallah. İnşallah. Yaxşı deməliyik ki, yaxşı da olsun. Bəli. Gülü xanım mənə tapşırıb ki, heç vaxt demək ki, sabah başımıza nə iş gələcək. Nə iş gəlirsə gəlsin, yaxşısı gəlsin əsas. Onun üçün bütün izləyicilərimizə təşəkkür edirik bizimlə olduğunuz üçün. Təyyar müəllim, çox sağ olun. Mən istəyirəm bu yaxınlarda sizi tələbələrinizlə bərabər verilişimizdə i̇nşallah, görək. İnşallah. Çünki bilirəm ki, maşallah olsun, uğurları boldur. Amma mən balaca finalda, bir... maşallah. Mən balaca
balaca bir sir açım ki, mən alma xanımı dəstəkləyirəm. Çünki uşağım gözümüzün qabağında böyüyür yavaş-yavaş. Onun üçün alma xanım, sənin doğum mədə bütün tələbələriniz uğurlar arzu edir. Amma deyirlər adamı yerə adamı olar. Onun üçün də biz alma xanıma dəstək oluruq. Amma buradan da bütün iştirakçılara uğurlar arzu edir. Amma bu yaxınlarda istəyərdik sizi bərabər görək. Mən də uğurlar arz edirəm Alma xanıma da, Pərvizə də. Amma üç tələbəniz. Bəli, üç tələbəm finaldadır. Digər bizim öbür iştirakçılara da uğurlar arz edirəm. İnşallah, yəni verişinizdə qonaq olaraq. Amin, inşallah. Gözləyəcəyi çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirik sizə. Hüsnə xanım, əminəm ki, bu verilişi siz də bizim qədər sevdiniz. Çox sevdim, çox sevdim və mən çox təşəkkür edirəm sizə ki, məni məhz belə gözəl sənətkarlarımızla bir yerdə dəvət eləmişsiniz. Rəmiş müəllim bizim əfsanəvi sənətkarlığımızdır və mən ilk dəfə də ondan görüşürəm. Doğru. Çox şad oldum, bəli. Nə gözəl. Çox xoş oldu. Təyyar müəllimlə biz bir filmə çəkilmişik. Azərbaycanın ilk xanəndəsi Bülbülcan haqqında olan bir sənədli film idi. Təyyar müəllim orada Bülbülcan surətini canlandırırdı. Mən Xurşud Banu Natəvan, bəli, işbirliyi olub, çox tədbirlərdə bir yerdə olmuşuq və sizləri çox təşəkkür edirəm. Hər kəsə çox sağ olun. Can qrupa, dəyərli ansamblımız təşəkkür düşür sizə. Bəli. Çox sağ olun. Amma Təyyar müəllim, gəlin təqdim edək. Tarda Rəşad İbrahimov, kamanda Təbriz Yusufov və bir daha mən bu Cahan qrupuna öz təşəkkürümü bildirirəm. Hər zaman burada səs rejissoru ilə, bu musiqiçilərlə bizim əziyyətimiz çəkirlər. Tabriz, çox sağ ol. Amma Rəmiş müəllim, siz də çox sağ olun gəldiyiniz üçün, dəyərli vaxtınızı ayırdığınız üçün, amma sonunda sizin ifanınızla bitirəcəyik. Bitirəcəyik. Buradan da bütün tamaşaçılarımıza təşəkkür edirik. Sözlə danışanda xarabım çıxır. Buyurun. Buyurun.